Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 17A. 3 dəqiqəlik bu dərsimizdə biz dəstəmaz duasının son hissəsini öyrənməyə çalışacağıq. Bu dərsin sonunda biz Quranda təxminən 23.800 dəfə təkrarlanan 68 sözü bilmiş olacaq. Beləliklə ikinci hissə. Və əşhədu, mən şahidli edirəm. Ənnə, ki, Muhammədən, Muhammed sallallahu aleyhi və səlləm, abduhu, onun quludur. Abduhudakı hu onun deməkdir. Abduhu onun qulu deməkdir. Abdullah isə Allahın qulu deməkdir. Və rasuluhu və onun elçisidir. Rasul elçi, rasuluhu onun elçisi deməkdir. Rasul sözünün cəmi isə rusuldur. Biz əşhədu ənnə Muhammədən Rasulullah haqqında danışmışdıq. Bu zikirdə isə abduhu və rasuluhu əlavə edilib. Niyə? Çünki tarix boyu bütün tayfalar onlara göndərilmiş elçilərə qarşı çıxmış, lakin onların ölümlərindən sonra həmin elçiləri tərifləmiş və Allahın bir hissəsi olduğunu iddia etmişlər. Ona görə də Allah Rasulu sallallahu aleyhi və səlləm bu ifadəni bizə öyrədərək şirkdən uzaq durmağımızı istəmişdir. Muhammed sallallahu aleyhi və səlləm Allahın qulu və elçisidir və o ən yaxşı quldur. O qullar üçün ən yaxşı nümunədir və elə buna görə də biz onun yolunu təqib edirik. Əvvəlki ümmətlər, məsələn, xristiyanlar İsa aleyhissalamı Allahın oğlu elan etməklə onu Allah səviyyəsinə qaldırdılar. Ona görə də biz şirkdən uzaq durmaq üçün zikir və dualarımızda bu sözləri istifadə edirik. Allahümme cəlni minət təvvəbin, ey Allahım, məni et arasından tövbə edənlərin. Allahümme, ey Allahım, İcəl etmək, ni, məni deməkdir. Bu iki söz birləşdikdə isə Allahümme cəalni, Allahım məni et, min arasından deməkdir. Təvvəb, burada təəbə dönmək deməkdir. Təib dönən adam, təvvəb dəfələrlə dönən deməkdir. Və Allah da təvvəbdir. O hər zaman bizim tövbələrimizi qəbul edəndir. Və biz də həmçinin təvvəb olmalıyıq və hər zaman tövbələrimizlə Allaha tərəf dönməliyik. Beləliklə, təvvab tövbə edən deməkdir. Bu sözün cəmi isə təvvabun və ya təvvabindir, tövbə edənlər. Biz insanlar dəfələrlə səhvlər edirik. Edilməsi qadağan olan şeyləri edirik, edilməsi lazım olan çox şey isə etmirik və ya ediriksə də olduğu kimi etmirik. Bütün bu səbəblərə görə də biz dəfələrlə tövbə etməliyik. Vəcəlni minəl mütətəxhirin, vəcəlni və məni et, min arasından Əl-mütətəxhirin özlərini təmizləyənlərin. Mütətəxhir özünü təmizləyən deməkdir. Bu sözün cəmi isə mütətəxhirun və ya mütətəxhirindir. Vəcəlni minəl-mütətəxhirin məni özünü təmizləyənlər arasında et deməkdir. Özünü təmizləmək, yəni təmizləyə biləcəyi hər növ şeyi, imanlarını, düşüncələrini, geyimlərini, yerlərini təmizləməkdir. Bu qədər. Ərəb dilini fərqli üsulla öyrənmək üçün YouTube-da Bəyyinə kanalına daxil olaraq əvvəlki dərslərimizi izləyin və kanala abunə olmağı da unutmayın.